İyunun 27-sində saat 20:40 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Bərt rayonunun Kolağır kəndi yaxınlığında yerləşən mövqelərdən Tovuz rayonu Qaralar kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlarla natəşə tutub. Müdafiə Nazirliyinin verdiyi məlumata görə Azərbaycan ordusunun şəxsi heyət arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.